Seni seviyorum görüyor musun? Gönlümün umudusun, umudumun onurusun. Günler boyu, geceler boyu senle olsam bir ömür boyu. Seni istiyorum, diliyorum, ben seni seviyorum. Seni seviyorum biliyor musun? Seni seviyorum görüyor musun? Gönlümün umudusun, umudumun onursun. Günler boyu, geceler boyu senle olsam bir ömür boyu. Seni istiyorum, diliyorum, ben seni seviyorum. Yüreğimde saklı kudretimle, hem ömürde hem ölümde ben seni seviyorum. Sen sevsen de sevmesen de, gönlüme gelmesen de ben seni seviyorum. Yüreğimde saklı kudretimle, hem ömürde hem ölümde ben seni seviyorum. Sen sevsen de sevmesen de, gönlüme gelmesen de ben seni seviyorum. Seni seviyorum biliyor musun? Seni seviyorum görüyor musun? Gönlümün umudusun, umudumun onursun. Günler boyu, geceler boyu senle olsam bir ömür boyu. Seni istiyorum, diliyorum, ben seni seviyorum. Yüreğimde saklı kudretimle, hem ömürde hem ölümde ben seni seviyorum. Sen sevsen de sevmesen de, gönlüme gelmesen de ben seni seviyorum. Yüreğimde saklı kudretimle, hem ömürde hem ölümde ben seni seviyorum. Sen sevsen de sevmesen de, gönlüme gelmesen de ben seni seviyorum. Yüreğimde saklı kudretimle, hem ömürde hem ölümde ben seni seviyorum. Sen sevsen de sevmesen de, gönlüme gelmesen de ben seni seviyorum. Thank you.
xoşbəxt eləsən mələyim olarsa Səni elə möhkəm sevərəm ürəyim olarsa Sən məni xoşbəxt eləsən mələyim olarsa Səni elə möhkəm sevərəm ürəyim olarsa Ürəyim olarsa Uşaq kimi sevməni Nağıl sevən uşaq kimi sevməni Görkəminə baxıb heyran qaldığın Saatlarla xəyallarə daldığın Sahilində gəzərkən zövq aldığın Dalğalanan dəniz kimi sevməni Dalğalanan dəniz kimi sevməni
olsun geldi gider yol. Hayatıma sevinç getir keder yol. Ömür kısa olur ömür kadar yol. Bacarırsan ölüm kadar sevmeni. Bacarırsam ölüm kadar sevmeni. Menem senin yollarına boylanan, değer verip üreği verip bağlanan, damlalardan ilham alıp canlanan, yapış seven torpaç gibi sevmeni. Yağış seven torpaç kimi sevmeni. Mutfak olsunlar, bıçak alsınlar. Hani böyle daha iyi gösterdiler. Hep var. Allah korkak. Allah. Sazıyla, bülbül okur nazıyla.
Trudu yaşı. Allah ola bir yerde koca olsun, oğlu kız olsun. Allah hoşbaxt eləsinlər bəylərimizin ikisini də. Allah da Allah nəmrazı, fırazlarına çatdırsın yərəbbim. Canlar sağ olsun, gələn gəlinimizin əyəri düşər olsun. Yıvallar yaxşı olsun, rızıları bol olsun. Amin. Güləsin, qoşa qarsınlar, qoşa yarsınlar, əyəm sağlığı, başı döyləsin, yan evlat olsun. Elə ürəyi istəyən kimi yaşama Allah qismət edə, amin. Xoşbəxtəm, dayanmışsan yanımda sən illərdir. Düşünmüşəm bu anı mən gün gəlsin. Edim səninlə möhtəşəm toy hamı bilsin. Axır ki yetişdi mən deyən zaman qoy baxsın. Baxan bu sevgidən yaman kövrəlsin. Bu sevgi qoy hamı bilsin. Bugün bizim olub həyatımızda ən gözəl gün. Olaq kədərli biz deyil bu mümkün. Bugün çıxan da gün çıxıb bizim üçün. Bugün bizim sevincimizdən əz alır ürəklər. Baxır bizə görünməyən mələklər. Gülür yağışlar əylənir küləklər. Sən yanımda sən illərdir. Düşünmüşəm bu anı mən gün gəlsin. Edim səninlə möhtəşəm toy hamı bilsin. Axır ki yetişdi mən deyən zaman qoy baxsın. Baxan bu sevgidən yamam kövrəlsin. Bu sevgi qoy hamı bilsin.
Sevən qəlbim hər an çatdır qəm qüssə Nənə yatır, nənim varım Döblətim öz yarım Təmiz adır gözəlliyin Gəlməz saya bənzəyirsən Günə aya səni sevib Almaq üçün gəlmişəm Mən dünyaya Toydur bugün biz evləndik Subaylara qismət və gəlinlik Yaxşı gündə, pis gündə Sən mənimlə, sən bil həmişəlik Toydur bugün biz evləndik Subaylara qismət və Sən bil həmişəlik Toydur bugün biz evləndik Subaylara qismət və gəlinlik Yaxşı gündə, pis gündə Sən mənimlə, sən bil həmişəlik Varlı döyülə, zor olsun. Yaryanlardan olsun. Vaxt ötür
Gel gelinim huzura gel, özürle hayır duvar. Gel gelinim sevgiye gel, güzel günler seni tapar. Olacaksan gelinim, güneşi gözünde, gülüşü yüzünde gizli, hayası herkesten üstün. Olacaksan gelinim, gel gelinim huzura gel, özünle hayır dua var. Gel gelinim sevgiye gel, güzel günler seni tapar. Temel sen, temel sen var kulak. Oh, temel sen, temel sen var.
yüreğim kuş renk uçur ay guda ay guda. Her defa sen gelende ay guda ay guda. Kalbim ferehten coşur ay guda ay guda. Sen kapıdan girende ay guda ay guda. Senin bizim bezeysen bezeysen ay guda. Bir buna özeysen özeysen ay guda. Guda ay guda mehriban guda. Bir vağzalı sevdesiyle beyimizi, gelimizi eve davet ediyor. Sonra meclisimize davet ediyoruz. Gelsin, gelsin. Kaç yalakalı açın. Allah korkak ya. Yedi oy, yedi oy, yedi oy, yedi oy, yedi oy, yedi Yoldaşlar, ay kardeşler, analar, atalar, bazılar. Her hanınız hoş gelirsiniz bu aileye. Her hanınızın ailenizde bugünden Allah'ta aldığını arzu edelim. Bugünden nasip olsun. Bugünkü gün toyun tamadası Eyvaz Mellem'di. Bəli, əziz əllilər, qohumlar, qardaşlar, qonşular, hamımız xoş gəlmişik bu gözəl, gözəl günə. Qismətləri olub İsmət bəyin raya gəlimimizin bu gözəl günlə, ulduzları barışan günlə. Hər birinizin, subaylarınızın başına gəlsin, ürəyinizdə olan nə ki balalar üçün arzu diləyiniz var, o diləklər yerinə yetsin. Gəlin birgə bu toya mübarəkdir. İsmət bəy, raya qızımızı ürəkdən, elə badələrimizdən nuş eləyək onların şərəfinə və biri-birimizin şərəfinə, biri-birimizə xoş gəldin deməyin şərəfinə. Nuş olsun sizlərə, toyumuz mübarək. Bir dənə tuş gəlsin, gəlsin. Thank you.
Ay sağ olun, sağ olun, maşallah, maşallah. Bugün sizə xidmət edəcək gənclər qrupu. Maşallah, sağ ol, sağ ol. Ay Yunus, sənin simanda var ol, çox talantör, gözəl, gözəl balasan, gözəl sənətkarsan, cavansınız, nə söz var? İnşallah sizin gələcəyiniz daha da parlaq olacaq, amma çox istedadlı, hər tərəfi universal, gözəl bir sənətkarsan və sənin də gözün aydın olsun. Yəqin ki, qohumların xeyrindədir, qaynat evindədir. Ona görə bütün doğmalarınızın gözləri aydın olsun. Və orada nə söz var ki, Kamil qardaş oğlu, Allah canını sağ eləsin. Orada da o da qardaş oğludur. Sağ ol, ay qəyəs. Var ol qədəsi. Siz cavanlarsınız, özdə elə bir ulduzlar olarsınız ki, ona görə ki, mən onu deyir, qoçum qoşduğu quzuluğundan bəllidir. Hamınız can atırsınız ki, yaxşı çalıb, yaxşı iştirak eləməyə. Ancaq Allah Taala sizi bir-birinizi yaxşı başa düşmək, yaxşı belə birlik, şirinlik, mehribanlıq qismət eləsin. Mən bununla da xahiş eləyərdim bəyimizi, gəlinimizi. Dəvət eləyək məclisə, ondan məclisimizi başlayaq. Gəlsin bir vağzalı sədası ilə bəyimizi, gəlinimizi, İsmət bəy, Raya gəlinimizi dəvət eləyirik. Qarşılayacaq nə sözü var. Belezlerim, beyimizi, gelimizi alkışlar. Gelsin gürültü alkışlar. El çalan elleriniz var olsun. Ay maşallah, beyimiz, gelimiz, hoş gelin. Kafa getirir. Hoşbaxt olsunlar, hoşbaxt olsunlar. Ay berekallah, berekallah. Bəyimiz, gəlimiz xoş gəlib, səfa gətirib məclisin xeyir duasını elə hamının adınla qoy, verək. Verək, gəl ay üstad, xahiş eləm, elə sən ver birinci xeyir. Bəli, gəl görüm, xeyir duanı de. Gəl, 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 gəl. Qoy Allah Taala, Tanrım da eşitmiş olsun. Sonra mən deyərim, nə söz var? Hörmətli qonaqlar, hörmətli toy sahibləri, hər iki bəylər tərəfə göz aydınlığı verib xoşbəxtlik arzulayıram. Hər iki bəylərə can sağlığı təbiətdə şirin nemət can sağlığı. İki bənd şeirlə bəylərimizi tərifləyəcəm. Belə əziz qohumlar, əziz qardaşlar, belə toylar el obada yüzdənlə olsun. Arzu eləyə hər iki bəylərə, onlar da ata-anası ilə bu bəylər yüz ildən sonra üzbə üz olsun. Gəlin gətirsinlər, qız köçürsünlər, toy çalsınlar, balban olub gül əkib bar salsınlar. Ay qohumlar, ay qardaşlar, əl çalsınlar, bəylərimiz həyatda firavan olsun. Ay bəy, yaxın gəl, göstər boyumu, əgər sən seçibsən, gözəllərin soyunu, eyləyəsiniz yedi oğul toyunu, arzum budur, səkizinci qız olsun. Al qaydam, götür qələm dəftəri, eşitməsin bu xalqım avtomatın səslərini. Bəylərimiz, subaylarımız, Allah özü pənahımda yar olsun, mən də deyirəm toyumuz mübarək olsun. Sağ olun, əlçələn əlləri, sağ olun. Ay üstad, var olun, var olun. Mən cavanlıqdan cavan oğlan idim, elə sizlərin Vaqif ilə sənin o nə tərdə yumoristik həm şeirlərinizi, hərəkətlərinizi izləmişik, görmüşük və bugün çox şadam ki, sizi kimi ağsaqqal, özü də deyirsiniz ki, mən Məkkə Mədiniyə getdim, gəldim, Allah nə tərdiyim qabul eləsin hər cəhətdən və bütün elimizdə, obamızda sizin xeyir duanız keçmiş olsun, bugünkü bəylərimiz də
xoşbəxt olsun, qoşa qarsınlar. Yalnız sizin sözlərinizə mən nə artırıram ki, qoy həmişə parlasın bəxt ulduzunuz, əysilməsin çörəyiniz, duzunuz. Bax, iki oğlunuz olsun, ikicə qızınız, qoy xoşbəxt eləsin. Yaradan sizi, yaradan sizi. Bəy gəlin şərəfinə əl çalan əllər var olsun, toyumuz mübarək olsun. İndi yəqin ki, tortumuzu kəsək, ağraqsı sonra oynayaq. Yoxsa, tortu baş üstə gətirin də, tort studio, acavanlar, gətirin görün meydana. Uşaqlar hardadır, uşağı da gətirin, tarılka gətirin, elə bak. Cavanlar, şəlaləsi gəlsin. Qıdrınız şəlalə kimi tərtəmiz, sufturu və uğurlu olsun. Baxarlı olsun. Mahşərdə ismimə yazdım. Mahşərdə ismimə yazdım. Ay, bərək Allah, bir dənə ağ rəqs gəlsin, valiz, valiz, valiz bəyimiz gəlmiş. Gəl. Səninlə şadlanım gülüm, mənim gülüm, beyaz Var olay istəyir. Allah can sağlığı versin.
Çox sağ olun alqışlarına görə. Allah xoşbəxt eləsin. Var olun. Da, mən sənin oxumağınız adı eşitməmişəm. Mən birinci dəfə eşitirəm. İndi uşaq vaxtı nə eşitmişəm? İndi eşitirəm. Amma bak şu, uca razılıq dəyəsən qol çəkəm sizlə bir balaca. Bu payızatın burduyam. Sizlə iştirak eləməyə və hamıya mənim başım üstə. Ham məni tanıyan tanıyır ki, bizim yaxşı gözəl qrupumuz olub 46 il bundan qabaq. Vəli 7 nəfərdən ibarət və indi Almatada 30 ildir orada yaşayırıq. İndi elimizdə nə söz var? Gəzməyə, qürbət ölkə, qocalmağa vətən yaxşıdır. Burada yəqin ki, gəlib böyük bir xoşbəxtlik bilirəm ki, sizlə yenə görüşüb can devcan eşidirik və toylar yola salacaq. Kimin xeyir işləri olsa inşallah müraciət eləyə bilər. Pulu var, pulu yox, pulsuz. Xatır, çoğul, hər şey öz yerində. Öz yerində buyura bilərsiniz. Həmişə mən burada qabaldıyam, anamın qulluğundayam. Nə telava getmirəm, elə təkistur. İminli şəxsən qabal üçün xidməti gəlmişəm. Var olun. İndi də gəlin, deyir, harada axsaqqal var, hası eldə kötüklər var, xeyir bərəkət oradadır. Deyir, Allahsız, ha kimdir deyin ki, deyir, Allahsız yerdə oturma deyir, bələ, yox, böyüksüz yerdə oturma daha doğrusu. Böyüksüz yerdə oturma, böyüklərin sağlığını dəvət eləyək, buraya hana əziz kişi haradadır, əziz kişiyi buraya çağırır. Əziz babası buraya çağırır, o xeyr duasını versin, ondan sonra sözümüzü deyir. Təbrik eləyirəm, təbrik, gözün aydın olsun. Bax, bu elin obanın adından. Bəyək, belə bir sual verdim. Yəni, ürəyimə bir şeiriyyət gəlmişdi, əzizlərim, ay cavanlar. Deyir, dünyanın əzəldən budur adəti, bədənə yük olar baş qocalanda. Heç kəsin əbədin olmaz qüvvəsi özünü göstərər yaş qocalanda. Belə. Yediyi xörəklər olacaq yarım, başqa görəcəksən günü rüzgarı. Arvat da qocalıb olacaq qarı, nə badə hırslənim coş qocalanda. Göz görməz gözünə eynək taxarsan, bulanıb su kimi arsız-arsız axarsan. Gözəllər dalınca baxıb yanarsan, çarə gəlməz gözlə qaş qocalanda. Sən hələ cavansan, su var canında. Bəx, deyirəm, olma qocalığı boynuna aldın, deyir, hələ hari allam, deyir. Sən hələ cavansan, su var canında, duz çörək kəsməyə, var damağında. Güllü bostan istər, bizim xanımda. Ələ, açıq olaydı kaş qocalanda. Sən qocalmıyorsan, cavansan, cavan babaların siyasındasan, Allah gözünü aydın eləsin. Pəri, nənəsinə də Allah rəhmət eləsin, ruhu şad olsun, bin, deməli onun nəvəsinin xeyir işidir. Var olun, indi sən bir razılığını, xeyr doğanı bəyə gəlinə bildirə bilərsən, buyur elə deyə bilərsən. Allah mübarə eləsin, boşa qalsın, boşbaxt olsun, Allah ona baxdını deyəsin. Çinay kimi boy atsınlar, palıq kimi kök atsınlar, Allah bırak, bir yerdə qoca atsın, oğlu qız olsunlar. Alqışlar, ay can, gör nə ürəkləm dedi, nə ürəkləm dedi məllim. Bəyək içəri girəndə gəldi, cavanlığımızın o bir yerdə keçirdi, qucaqladı, öpdü, deyirəm, hələ qocalmamışlar. Yallah gəlsin bir gözəl, rəqs gəlsin, gəlin. Ona görə birinci sana verdim, dedəm. Başına dönərəm, ustad. Ən birinci sən babaya vermişəm. Buyur, gənə də daha doğrusu xeyr dua buyur. Yərimiz həyatda xoşbəxt olsunlar, bir yaxşı sözlə,
alkış edeceğim bütün hamımıza bu oturanlarda. Şimdi olmak şartıyla. Aziz konuklar, demeli bir insan hürmet kazanırsa el obada, el obada ad alıp gelir. Dünen yüzü yaşayan bir koca kişi beye koştu. Dünen ölende büyüye doğdu. İlahi sahlasın sizin hamımızı, hamımızı bed nezerden. Nefesi ifriteden, kademi şerden, uğurunuza çıkmasın seher tezden. O günkü uğurunuz ben olar gider. Kasımın da uğramasın gazaya başı. Açmayacak kapısını kohum kardeşi. Yorganı çürütecek gözünün yaşı. Canında cesatı ad olar gider. Arkaydan ne olardı ben de aşağı öl özüme paçalım. Ne olardı ben de aşağıdan yukarıya uçalım. El içinde temiz adına kocalar. Ölen de dünyadan şadı olur. Var olun, sağ olun. Toyumuz mübarek olsun. Hamımızın balalarımıza böyle toylar kısmet olsun. Nefesi ifrit eden, kademi şerden kenar olsun. Çok sağ olun. Hare gidersen oynamak kaldı yadından çıktı. Gelsin gelsin bir gözler rak. Buyurun denemeler yüzünü koydu. Hey hare gidersen. Her gel her gel. Yallah hey. Buyursunlar özün nene baba sayanlar. Hamsı buyursunlar. Bırak da da beteni. Bu güzel. Hmm. Sarım vermedi, anlattı yegin beni. Aktarır gözüm seni, aynadan, aynadan, aynada güzel aynadan, balda da güzel baldadan, aynada güzel aynadan, balda da güzel baldadan. Bir görüştü derdimizin sonu.
inşallah. Çok güzel. Kölgeniz eşi olmasın. Elden, obadan, neslinizden, köşünüzden var olasınız. Ay babalar, ay neneler, köçenlere de Allah rahmet eylesin. O taraftan, kızımız taraftan, sağlara can sağlık. Köçenleri varsa Allah rahmet eylesin. İndi ata anaların şerefine ben deyirdim ki, gelin hamımız buradan göz aydınlığı verek. Nazaket bacımıza, Eyvaz ve Maya bacımıza, Eyvaz kardeşa, gözünüz aydın olsun deyirik. Gözü dolu görəsiniz bugünkü beyimizi, gelinimizi, onların xoşbəxtliyini görüb fəxr eləməyə Allah Teala sizə qismət eləsin. Haradasınız, yaxınlaşın məclisə, olarsa. Qudalar buradadır mı? Eyvaz buradadır mı? Hadi gəlin. Hani nazakat bacım. Bir zahmet olsa gelsinler. Maya bacımız yakınlaşsın. Nazakat anamız gelsin görek. Evet, gelecek yakın Ceyran bacımız. Buyursunlar. Allah kayın qadım eləsin. Deyir, uzunçuluq eləmeyeceğim deyir. Körpə bir calaq ağacı göyə qaldırır. Calanan ağacın kökü var olsun. Qəlbi təbiyyətlə vuran insanın fərq etməz bahar olsun, qış olsun. Çin kimi oldun, dəyirmançı çağır gəlsin dən Köroğlu. Quda olduq, oldumuz. Deməli, qohum oldumuz. Gözəl qudalıq keçirməyə Allah kısmet eylesin. Ona göre ki, bu da olmak asattı, dost olmak asattı, kardeş olmak asattı, benim onu koruyup saklamak yaman çetindi. O çetinliği Allah size göstermesin. Aranızdan hiç kez yel olup ötebilmesin. Budalar var olsun ve yani o timsalda ata analar. O balaları büyüdü, boya başa çattırırsınız. Göz dolu göresiniz. Özü de ne terdiyim. Ey gözəl nümunəvi Azərbaycan ailəsi olsunlar ki, nə deyim, öylü, eşikli, böyrü, beşikli olsunlar, xoşbəxt olsunlar. Buyurun. Xoşbəxt olsunlar, bizim başımız üzrə olsun. Amin, Allah xoşbəxt eləsin, canları sağ olsun. Çoxunda. Xoşbəxt olsunlar, oğul uşaqlı olsunlar. Ay sağ olun analar. A telavda gürcüce okuyurlar o vaxtlar demdi. Sağ ol atam. İndi size ne olur? Siz Azerbaycan dilinde edebiyat kurtarmışsınız. Çoxlu danışın. Böyle ürəkdən danışın. Var olun. Gözünüz aydın gelsin budalar için. Bir gözəl şox musiqi.
Əli bəy necə oldu? Bu xahiş eləyərdim. Bay ustad, hardasam? Əli bəy. Əli bəy oradadırsa buraya çağırın. Hə bu nə imi? Allahım, mən vururum. Deyir, zatını daqan flankəs, flankəs də özünüz bilirsiniz, deyil mi? Biz qaballıyıq. Və acabanlar, bir dəqiqəli yatım, atım. Ey, heç mikrofon da təsir eləm, başına dönüm sənim. Bir dəqiqəli, qanaqalım, toyumda çalım, həm subaysanızı. El obamız var olsun. 76-cı ildən bəri, mən bu ildə başlayanda, mən cavan uşaqlar idim. Mən sən 6-cı sinifdən neçəni sinif toxurdun, bilmirəm. Hamıya toyda mən mikrofon uzadırdım. Bax, bu elik bütün sənətkərlərinə tutsaq, hamısının adlarını çəmirəm, hamısının qadasını alım. Amma mikrofon uzatmışam. Belə-belə uşaqlar, deyirəm, birini oxu. Amma bin məşhur sənətkərlərdir. Mən elə, bax, bu qaqaşlarıma da məşhur olmaqlarını bilirəm, indidən bilirəm. Birinci dəfə bunlarla otururam. Amma inşallah, gərək ki, deyir, qüvvə birlikdədir. Bir olarsan, birlikdə dirilikdir da. Allah qoysun, siz şirin mehriban olun. Nə qaranda, aqsaqqalla qulaq asanda mən həmşə arxanızda varam. Və onlardan da biri mənim, bax, qaqaşım, Məhəmməd Ələmin oğlu, sən demə özlə, aya bizlərə də o ondan nələr var. Allah cəmi üstadlara rəhmət eləsin, dələm. Gör, bu qabaqlar bir məclisdə olduq bununla mən. Bizim Merzad hamısı oturmuşdu orada. Dondom deyirsiniz, nə deyirsiniz? Hə. Otduq orada bir həşir bu çıxartdı. Bir rəşdik. Nə tər elədi ki, o məclisi elə yola saldıq ki. Dedi, bir cür, sadavr elə bir xərdə. Axırda dedi, qabil elə bir. Deyir, qabaldı, deyir, belə olanlar varmı, deyir. Və mən indi tanımamışam. İndi var ol qadası, eldə nəyisi olma. Sən də bir xeyr duanı de. Ürəyindən təpərin varsa, sazla deyə bilərsən, sözlə deyə bilərsən, amma bir xeyr dua bu elə. Ah, bas, siftə verir, həyə. Molladan molluya nəzir düşmür, qadın qalır. Hörmətli Eyvaz müəllim, əvvəla Allah sizə can sağlığı versin. Həmişə səsiniz toylardan, yüksəklərdən gəlsin. Bütün sənətkarlara can sağlığı arzulayıram. Bizim əlbəttə qardaşlarımızdır. Bugün bizim bir quda kimi bu məclisə gəlməyimiz, xeyir duamızı verməyə gəlmişik. Gözəl balalarımıza. Allah Taala bu gözəl balalara can sağlığı versin. Burada Siras babanın bir gözəl sözü yadıma düşür. Qızım, məndən sənə əmanət olsun. Abad könülləri yıxma evində. Qaynananın ürəyini ələ al, onu bərkə sürüb sıxma öyündə. Güldürmə üstümə dostu düşmanı, mehriban qarşıla gələn mehmanı. Az da olsa qismətinə ol qanı, kasıblığı başa qalxma evində. Qaynına qardaşdır, baldızına bacı, qaynatan, qaynanan başının tacı. El içində utandırma siracı, onun sözlərindən çıxma evində. Allah ruzunuzu versin, həməşə xoşbaxtlıq qapınızı tanısın. Həməşə oğullu, uşaqlı, nəvəli, nəticəli olun və sizin əlləriniz bütün gəmi subayların başına. Elimizdə, obamızda, yalnız toy səsiniz. Sizə qurban olun. Sağ olun. Əyə qurbanı qoca, o telli sazı göt görməqdan. Göt bildinə. Elə sözlə dedin, sazla dedin, daha gözəl olacaq. Məclisimiz heç kəs, heç yana tələsmirsiniz, nə? Tələsmirik də. Öy toydu, səhər edən qullumuzda var, qadasın. De. Yar yar yarım göydüne
Maşallah, sağ olun, el çalan eller var olsun. Helal olsun ha üstad, var ol kadası. Elden eysey olma, elden eysey olma. Yaşa. Bacıları dəvət edirik buraya növbəti sağlığımızda. Xahiş olunur, adını çəkdiyim, çəkə bilmədiyim kimlər? Qardaş bacılar var, özünü qardaş bacı sayırsa, hamısı meydana gəlsin, yaxınlaşsınlar. Bacısı Elşad, xahiş olunur, yəni Elşad Almatadadır, mən bilirəm. Afət, Ceyhun, Aysel bacısı, Asim, Almatadadır qardaşı, Səxavət, Murad, Bəşir, onun əmsi oğlu, xahiş olunur, yaxınlaşsın, Almatadan yəqin ki, gəliblər, xoş gəliblər. Günel, Arzu, Əli. Xahiş olunur, adını çəkdiyim, çəkə bilmədiklərim, hamısı yaxınlaşsın, qardaş bacılar. Buyurun, xoş gəlib, səhvə atırıbsınız uzaqdan gələnlər. Toya gələsiniz, şana gələsiniz. Və özünüzün də yəqin ki, hədiyələriniz var. Hədiyələriniz də inşallah video vasitəsilə təqdim olunacaqdır. Buyurun. Gəlin, atın, biraz belə bax. Allah xoşbəxt eləsin, bir yastıqda qocasınlar, Allah huzurunu versin. Allah xoşbəxt eləsin, qoşa qarsınlar. Allah xoşbəxt eləsin. Xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Çox gözəl hədiyələrinizi təqdim edə bilərsiniz. Sonra meydan sizindir. Düşmenler
olsun. Gelin bakın seni sevindim ve düşmanlarım. Gelin aşağı bana çal ve pişman olsun. Gelin sense git benden merhaf kalma. Ben dezerim dostlar sağ olsun. Sol bağ sabahlar.
bey yüreğimizde vardı dileklerimiz. Ben değilim sen dedi bir yüreğimiz. Yüreği yüreğimizde vardı yüreğlerimiz. Ben değilim sen dedi bir yüreğlerimiz. Yine sevdik yüreğim. Gözlüm değil, Yıldız karşılayın. Güler yüzlüm benim, yazana gözlüm benim. Miralar sana, kara gözlerine. Dön bir ne olur bir de bak me. Kara gözlüm, kara gözlüm, kara gözlüm, kara gözlüm. İstireyim bir gülüm nazlı ama ispit biraz. Yılarım gizlim öğrenim, duyarım ama kermeni. Seni sevdiğim diyende. Kara gözlüm, kara gözlüm. Şenli şenliğe karışır. Sen deme büyün Elton. Balamızın hayırlısı ne terdiğim ad günüymüş. Gelin onu tebrik eleyin. Harda Elton ki. Gelsin bir alkışlar gelsin. Kaç ellem Elton için. Elton hardasınız. Gelin kakaşım. Tebrik eleyin. Bak bu cemaatin adından, bu elin adından deyirik ad günün mübarek olsun. Mübarek olsun. Yekekşi olasan, sakallı, bağlı demirler, mayın 80'i, 90'ı, sağ salamat, başa vurmağa Allah sağa kısmet eylesin. Buyur diyorum indi tebrik ele. Böyle o da olacak, o da olacak kadar. Öncelikle mayın ve kendini tebrik edelim. Bir yastıkta kocasın. Ben de. Ben tanıyan da tanımayanlar da onları yön getirin, pay verin. Ay maşallah, sağ olun, sağ olun. İndi tebrik edirik de oradan bir güzel. Ürəyindən hansı musiqi istəyir başla deyə bilərsən. Sonra bu günün adı günüdür. Güzel. Taneyinle senin eşan günüdü. Sevine yazizim bakşan günüdü. Taneyinle senin eşan günüdü. Tebrik söyleyin sana yürekten. Hoş gül dileyin sana denekten. İsteşilmeyin sen vallah melekten. Ad günüm mübarek, mübarek olsun. Mübarek olsun, mübarek olsun. Ad günüm şan günüm mübarek olsun. Mübarek olsun, mübarek olsun. Her günün şad günün mübarek olsun. Hayat
dünyada gönülde gördüm. Hayat bahçesinde sağlıklar dedik. Yılıştık mecliste sağlıklar dedik. Senin şerefine bu şarkıyla bir günlük dünyada bir günde gördüm. Hayat bahçesinde sağlıklar dedik. Yılıştık mecliste sağlıklar dedik. Senin şerefine bu şarkıyla. Şan gülüldüm, tebrik söyle yirik sana yürekte. Hoş geldiğine yirik sana melekte. Hiç seçilmeyirsen vallah melekte. Ad günün mübarek, mübarek olsun. Mübarek olsun, mübarek olsun. Ad günün şan günün mübarek olsun. Mübarek olsun, mübarek olsun. Ad günün şan günün mübarek olsun. Var ol, var ol. Adınla yaşa kardeşim. Var ol, Allah razı olsun. Növbəti sağlığımız əmilər, mamalar, xahiş olunur. Adını çəkdiyim, çəkə bilmədiklərim hamısı var olsun, hardadılar. Nərman da sən Almatadadır, elə deyir mələ. Nərman əmi, buradadır mı yoxsa? Oradadır, nə? Bax elə video vasitəsilə ona təbriklər yolluyuruq, göz aydınlığı sağ olsun, var olsun və bütün Almatada, qıraq ölkədə olan bütün qohumları, ürəkləri bu toyla döyünənlərin sağlığı olsun. Nəriman Almatadadır. Yəqin ki, hədiyələr də olacaq burada. Sevil, xahiş olunur, yaxınlaşsınlar. Sevginaz, yenə də Nəriman, Elmira, Vilayət, Mahirə, Zöhrə, Namik, Natik. Əmilər, mamalar, adını çəkə bilmədiklərim buyursunlar, yaxınlaşsınlar. Əmilər, mamalar, var olun. Yaxınlaşın, yaxınlaşın, sevil bacı. Xahiş olunur, yaxınlaşın və bütün mamalar, əmilər. Hədiyələri də var, Allah can sağlığına qismət eləsin, payları çox olsun. Xoşbəxt olsun. Güzel de değil mi? Əmilərdən, mamalardan kimler var? Yaxınlaşsınlar. Burada olmayanlar da yenə deyirəm gözləri aydın olsun. Hardadılar orada var olsunlar. Hər hamınız öncəlik xoş gəlibsiniz. Mən bu gecəl cavanlara xoşbəxtlik arzuyuram. Ailə səadəti. Oxşum, bir yastıq uzanlar. Oğul uşaqlı olun. Allah xoşbəxt eləsin, oğul uşaqlı olun. Sağ olun. Demirsən, yaxşı, sağ olun. Ürəyinizdən hansı musiqi gəlir, zəkaz verə bilərsiniz və rəqs edə bilərsiniz. Buyurun.